Salam əziz izləyicilərimiz, yeni bir günümüzə xoş gəldiniz. Əsmə qızımız bizdədir. Cini qurban olum, Nuray oradan gizdir, nəyəsə baxır, Nuray ilə bir gəzir. Gək gəli, biraz mənə baxır, xəmir yoğuram, gək gidir Nuray yanda biraz oturur. Hə, xanımda, hələ sər yeməmişik, tez dedim duran kimi, tez də deyil, ucu saat 10-dur. Hə, xəmir yoğurdum, Nuray neçə gündür bulka istəyirdi. Elə dedim, Əsmə da buradadır, yoğurum. Axşam alış-veriş etdik, hə, xanımlar, onu da çəkmədim, elə gəldim, yerləşdirdim. Yəni, alınan əzraqlardan evdə hazırlananları, belə deyim, çəkərik. Hə, bulku xəmiri hazırladım, xanımlar, nələr əlavə etdi. Məndən imenlə resept kimi istəyən xanımlar, çox üzülürsən, rəqəmlə, belə qramla yazmayacam. Baxın, indi buradan deyirəm, nələr əlavə etdim. Çünki hər dəfə bir başqa cür olur. Bir də mən sizə başqa cür deyərəm, amma hazırladığım kimi olmaz və yaxud hazırladığımı deyərəm, diqqətli izləyici qayıdıb deyir ki, bəs keçən dəfə belə hazırlamışdınız, axı başqa cür demişdiniz. Çünki hər dəfə necə hazırlayıramsa, onu deyirəm. Hə, deməli, bura nələr əlavə etdim, onu sizə deyim, xanımlar. 2 kiloqram undur. Yəni, birinci üstündən götürdüm o qabdan 1-2 kilo, çoxdur 2 kilo eləməyim, az eləyim. Amma yoğurduqca baxdım ki, yox, mənim üçün azdır. Bir balaca bir xəmirdir mənim üçün, bir ki, bir oyuncaq kimi də belə az gəldi. Mənə örgəşmişəm çox xəmir etməyə, ən azından xəcəb 2 kilo olsun da. Hə, 1 litr süd idi, magazin süd idi, tökdüm, hiss etdim. Belə, başqa nə əlavə etdim? Hə, südü də az-az əlavə etdim. 3 ədəd yumurta əlavə etdim. Bu, sırf mətbəx kanalı deyilik. Necə hazırlayıramsa, evdə hansı ərzaq olarsa, o cür edirəm xanlar. Bəlkə, soyuducumda 2 dənə yumurta olardı, elə 2 dənə yumurta əlavə edərdim. Misal üçün, evdə nə varsa, ona uyğunlaşdırıb hazırlayıram. Deməli, 2 kiloqram un, 1 litr süd getdi bura. Sonra, baxın, bu çaşqa ilə bir şəkər tozu tökdüm. 2 paketi vanil əlavə etdim. Çünki indiki vanillərin riski ətri az olur. Dedim ki, kilodur, bu yaxşı ətirli olsun. Duxovqadan çıxanda qəşəng ətirli olsun. Sonra, haradasa yarım çay qaşığı qədər duz əlavə etdim. Belə duruyaq. Duruyaq da belə xəmir tam yoğurdum, qutardım, belə demək olar. Və sonda belə ovucuma tökdüm. Haradasa stəkanın 3-də 1-i qədər duruyaq da əlavə etdim, yoğurdum. Belə yumuşaq, onu da deyim xanımlar, hə, bulkabızın yumuşaq olması üçün mənə həmişə xanımlar deyək ki, səndə nə yaxşı belə yumuşaq alınır, həm şişir, həm ümumiyyətlə xəmirlərin yaxşı olur. Mən xəmiri çox bərk etmirəm. Misal üçün, xəmiriniz necədirsə, bilin ki, bulkanız da elə olacaq. Bərk xəmir olanda bulkada bərk olur. Düzdür, təzə pişən an, hə, yumuşaq kimi görünə bilər. Amma biraz keçəndən sonra bərkir. Ona görə mən boş xəmir edirəm. Baxın, xanımlar, nə bilim, belə çatdırmaq olurum, nə qədər yumuşaq olduğu, boş olduğu. Birinci, belə çox boş görünür, deyirəm, amma yoğurum. Hə, dedim, yox, qoy, yoğurum. Yoğurduqca görürsən ki, hə, uşa yığılır. Yəni, artıq onu əlavə etməyə lazımdır. Yəni, bu mənim normamdır. 2 kilo una 1 litr süd gedir. Belə, xanımlar, bunu hazırladım. Başqa, yəni, kərə yağı da əlavə etmək olar təbii ki də. Ərdə bir kərə yağına da yaxşı olar. Necə istəyirsiniz? Yəni, o qədər YouTube-da mətbəx kanalları var ki, belə paylaşırlar müxtəlif qəşəng bulka reseptləri. Onlardan götürüb faydalana bilərsiniz, xanımlar. Mən də necə etdimsə, onu yəni, deyirəm, bəzən xanımlar soruşurlar, yorumlarda hər kəsə bir-bir cavab verməyə mənim vaxtım olmur. Ümumiyyətlə, bu son vaxtda yorumlar, vlogu paylaşırım, amma yorumlara dönüş edə bilmirəm, çatdıra bilmirəm, dönüş etsən də gərək oxuyarsan, cavablandırasan. Belə əzizlərim, mən belə hazırladım və üzərində bu padnosunu da belə örtüm. Biz səhərməmizi yiyək. Hə, drojda bir xörək qaşığı. Drojda ayrıca hazırladım bir xörək qaşığı maya, bir xörək qaşığı şəkər tozu və bir xörək qaşığı un. Üzərinə südlə də əlavə edib qarışdırıb hazırlamaq olar. Bu südü hələ istəməmişdim, ilıq çanikdən biraz su əlavə etdim. Yəni, su bir damcı mayanı hazırlayanda getdi. Belə xəmirimi belə hazırladım. Başqa heç nə getmirəyən dediklərim. Xəmir mayalansın. Hazırlayarkən görək, Nurayda smetanını istəyir. Xanımlar, smetanı da dünən aldıq. Yəni, tam sinabon olmasa da sinabon kimi bir bulkadır. Çünki mən öncə hazırlayanda sinabon yazmışdım. Bir izləyicimiz yazmışdı ki, sinabon deyil. Ola bilər. Amma Nuray necə xoşduyursa, Nuray xoşladığı kimi hazırlayayım. Mən içərisindən darçınla şəkər tozu əlavə edəcəm. Yəni, hazırlayarkən də çəkərəm, xanımlar. Və pişəndən sonra üzərində smetanı çəkirik. Qəşəng yumuşaq, yüb yumuşaq belə, necə deyim, soçunun bulkaları alınır. Belə. İndi telefonu söndürüm, bunu bir kənara qoyum. Əsmama səhər yeməyi hazırlayım. Sinir qurban olsun, bibi. Bibisinin ürəyi, ağıllı qızım.
Xanımlar, biz hamımız səhər yeməyimizi nuş etdik. Mən Rəvanı mama yedizdirənə qədər mən də lobyanın riski bu lobya bişirmək istəyirəm. Dünəndən təmizləyib doğramışdım. Baxın. Lobyadır. Pomidorunu soydum, doğradım, hazırladım. Burada soğandır, bibərdir, kərə yağıdır. Azda elə belə atdım, amma qızaranda yenə yağ əlavə edəcəm. Belə xanımlar, yəni necə var çəkirəm, çünki bu birinci hər yan təbii ki bulaşmış, çirklənmiş olur, sonra təmizləyib nəticədə təmizə çıxarırıq. Bu qablarım, dindolları da yuyacam. Xəmirimdə, baxın, qabar, o, jolab qabardı. Baxın, nə qəşəngdir xəmirim, onu bir aşağı eləyim. Bu dəfə də mayalanana qədər mən mətbəxi səliqəyə salım, xanımlar. Bir yandan xörəyimi qoyacam bişməyə. Elə konfet yer, kağız daşıyırsınız. Ay, əsmiş, nə qədər şirin yiyirsiniz, bir sizə qurban olsun. Ha, belə. İndi əsmişə bulka bişirəcək bibisi. Güzəl əsmamı. Əlbə sil onu, sil. Нравится тебе тесто? Ты не купала. Ой, Рева, не ты. Чан. Все, под носу я торгую, я знаю, сможешь. Нурай, тост даралыр? Не? Тост даралыр, Нурка. Сен да тост сораняцаксан, а? Не. Ты не купала, бағла. Bağla. Yavanın gülüşünə bax. Belə xəmirimiz də dursun. Dünənləri alış-verişlərində xanımlar istiot da aldım. İstiotum tam qutarmışdı. Qabı da boşdur. Yəni, əslində İrama qəzindən alsaq yaxşıdır. Amma da marketdə edikdə elə bir dənəsini götürdüm xanımlar. Hələ ki, istifadə edək, sonra rafa deyərəm, alır. Bunu da boşaldaram qabına. Bir də şəkər tozu lazım olacaq bizə. İndi tez bu oranı silim, amma çörək isidir. Bizi də pis örgəşdirir. Tosteri qoymağa yerim yoxdur. Hər də ki, gətir, qoy, qaytar yenə soyducunun üstünə qoyuram. Qaytar ora, bura. Elə dəmiri yandırırıq, bunun üzərində isidirik. Yeri indi bütün buraları silim, çayniki, hamısını yum, təmizləyim buraları. Sonra birlikdə bulkanı hazırlayaq. Bir kənarda da lobyanı. Mama dedi lobyanı kartuşkasız pişir yine. Kartuşkası yaxşı deyəsmə? Hə? Hə? Yaxşı. Kartuşkasız pişirərik, qatıq sarılsaq deyərik. Çünki qurban olum. Belə, mən bu buraları təmizləməyini də çəkməyəcəm. Sizləri elə yormaq istəmirəm, xanımlar. Təmizləyim, təmizə çıxarım, başlayaq bulkanı hazırlamağa. Xanımlar, mətbəxə demək olar ki, təmizləyə çıxartdım. Belə. Təmizlədim. İndi yeməyimi başlayacağım bişirməyə. Bu da uca atılır. Nuray da evləri toz suranlayır. Nənə də namaz qılır. Zöhr namazının vaxtıdır. Vəsəl, mən də indi həm yeməyimi başlayacağım bişirməyə, həm bulkamızı, xəmirimizi açın, kündəliyək. Rəvan da zeybində nənəsi namaz qılır, axı. Sən. İndi yeməyimizi. Yavaş-yavaş bunu da başlayıq pişirməyə. Bir dənə göyətini təmizləmək lazım olacaq. O, əlavə olunan vaxtı eləyərik onu. Bibisinin ürəyi məni gözləyir. Hə, bu da xəmirimiz yenə qabarmış olar. Məsma, hə, yenə qabarıb. Baxın, xanımlar, nə gözəldir. Hə, deməli, içliyimizi Nuray əsas nə istəyir? Darşınla, şəkər tozundan, belə
açacağam, yağlayacağam. Bəlkə güləndə mən də gülməyim istəyir. Yağlayacağam, üzərinə də şəkər tozunu darçın əlavə edib bükəcəm, rulet kimi kəsəcəm belə-belə. Və tavaya düzəcəm. Pişəndən sonra da üzərinə smetanı çıxartmamışam. No, hələ smetana çox var, hələ. Onları aldım sırf bulka üçün xanımla. Bundan 2 dənə almışdım. Axşam oruca cəsur açdı. Belə yeməkləri xoşdur cəsur. Maqazindən alınma smetana ama ev qaymağı, rayonun nənəsi gətirdiyi qaymaqdan heç yemədi. Həndi bunlarda bulkaya hansı ki darçından edəcəm, onun üzərinə çəkəcək. Amma başqa növ etsək, onlara smetan lazım olmur. Hə, belə xanımla, belə Əsmuşka xanım. Belə Əsmuşka xanım. Belə bu nə gülür? Bəy, yenə sürüşdü gəldi Əsma. Necəsən? Hə? Necəsən? Ailəmi dartıb dağıdı bir. Hə? Dəftəri yiyirdi. Dəftər əlinə keçir, nə əlinə keçdi, ağzına aparır. Sizinə qubbəs olum. Həyatım. Bir də kişmişi düzdür, hələ nə təmizləmədik, nə yumadıq deyirəm, bilmirəm, baxarıq da bəlkə etdiyi ondan da əlavə edərik. Bir də burada Əsmuşka, bir səndən var Əsmuş. Bu pisokla fındıqlı qarışıq. Hilli, hil, vanilin, geçək. Geçəkdir? Ondan da əlavə edərik, hə, Əsma? Belə. Gidim xörəyə də biraz yağ əlavə edim, yağ az idi Əsma. Əsma qızım, gözəl qızım. Bir də yağımız da belə yağdır. Bu, səhər yeməyinə qaldı, bu yumuşaqdır da belə. İran yağı idi xanımlar, üzərində inək şəkili olan karapqadı 1 kiloluq. İçində 4 dənə olur deyəsə, yoxsa 5 dənə bilmirəm. Deyən 4 dənə olur bunlarda. Hə, bundan da yağlayacam. Vulkana da qoyub belə dursun, ərisin. Bundan da xörəyimizə əlavə edək. Ay, mənim prinsessa. Ay, mənim kraliçam. Ay, mənim ürəyim. Əsma, məktəb başlayanda yenə mən tək qalacaq. Heç Nuray da evdə olmayacaq. Nurayın bu il vabşi dərsləri çox olacaq. Kimdən danışacaq? Mən də evdə olmayacaq. Sən də deyirəm də, sən də evdə olmayacaqsan. Kimdən danışacaq? Bir də Nərəvanla. Başqa heç kimdən olmayacaq. Hürivana quban olub. Yenə yağalab edək, ay asmış. Bu yaxşı yumuşaqdır, bu qaya çəkiləsi bək. Xana, lobyanı da əlavə etdim, yağla dibər qızardı bir az. Baxın, belə qızam, amma dedi, kartofsuz elə qızart ki, mən belə yək. Qızart deyəndə hələ nə qədər su əlavə edəcəm, bu yaxşı pişsin, yumuşasın, bu vaxtın lobyası bərk olur, amma nə qədər olmasa da bərkdir, yəni təzə çıxan vaxtlardakı kimi deyil. Bunlarda yuyulacaq. Candığa, candığa. Duz da əlavə edək, bir də su əlavə edək. Bunu 2 qapdan götürüm. Bunlar bir dolu qaşıq tökək. Sonra baxarıq. Məncə az olmaz, çox tökdüm hətta. Bu, biraz qızarsın, lobya. Biraz iki dəfə qarışdırım, sonra su tökərəm. Başqa heç nə xanımlar, elə belə yepişəcək. Suyu tökəcəm, sulu olacaq, suyu çəkiləcək. Və üzərinə də göyərtik təmizdir, doğru bələv edəcəm. Belə, burada da
xəmirini kündələdim, 3 dənə kündə etdim xanımlar. Bu ikisi də burada. Belə. Lazımdır.
xanımlar, bulkaları da hazırladım. Masanın üzərini təmizlədim. Belə 3 tabaq alındı. Darçınla şəkər tozu. Bir də ləpəli etdim. Də kişmişdən heç nə eləmədim. Də elə hamısını bu cür hazırladım xanımla. Yenə marujna asma? İndi birinci tava budur. Sobanı da yandırdım. İndi bunu qoyuruq nurkoşa. Nəqanets qoyuruq pişməyə. Pişəndən sonra xanımlar soyuyandan sonra tam ilıq olanda soyumağa doğru gedəndə, yəni isti-isti yox. Soyanda üzərinə şəkər tozu, smetana qarışdırıb üzərinə belə çəkəcəm. Onu da canına biraz çəkəndən sonra oca yemək olar. Bilmirəm, bunlara da smetan çəksək nətər olar? Çəkdim. Bilmirəm, çəkərəm. Qalsa. Bu iki tavaya çəkərəm, artıq qalsa ona da çəkərəm. Maqazinə getdi, gəldi suşa. Çatar məncə smetanlar da. Hə, belə xanımlar. Öt Nuray. Bu ikisini örtək, bunu da sobaya qoyuram. Onda deyim ki, belə hazırlayanda üzərinə yumurta çəkilmir, xanımlar. Çünki belə pişir, darçının rəngi olur, belə özünün. Bir də xama da çəkirsən üzərinə, qəşəng olur. Heç özünün, yumurtaya lazım, ehtiyac olmur. Belə, mən də mətbəxi təmizləyim, xanımlar, bu qablarımı yum. Belə, da pişir, bunun qazı çoxdur, yum. Uca hazırdır demək olar ki, qabları yum, onda güvətsin, təmizləyim, doğruyum, əlavə edim, uca yaxşıdır məncə. Uca yaxşıdır, mama dedi ki, kartofsuz edək. Deyirəm, bir qədəbəyli cəsurla Nuraydı, hər şey kartofla istəyən. Belə olsun, kartofsuz belə pişirdik. Sinsin. Aa, üstü yandırmamışam. Что у вас здесь? Что ты здесь делаешь? Не ешь, не серьёзно дают. Не ешь, hayatım. Xanıma xörəyimi də güvətsini təmizlədim, yudum, doğradım, əlavə etdim. Bir də smaldı, baxın, darçın oldu. Masanı siləndi. İndi bunu gərək belizlə qəşəng-qəşəng yuyacağam. Belə güvərtisini də əlavə etdim, baxın, nə qəşəngdir, güvərt elə. Şəhuşu hazırdır. Hazır qatıq sarımsağım var, bir az. Mama deyil, lazım deyil qatıq sarımsaq edəcəyik. Ama hazırım var, kim istəsə yer, kim istəsə yenə hazırlaya da bilərik. Mələniz deyil, istəmirəm qatıq sarımsaq. Belə xoşlayıram ki, baxın, bu badmıcan lobiya da pişəndə ətir olur belə. Baxın, bu lobiyanın təmizində arada içində belə ötülmüşləri olurdu. Onların da içindən çərtələrini çıxardıram da, yəni toxumlarını özünü atıram, qabığı çox bərk olanları. Baxın, bu sezonda lobiyasının bir cür ləzzəti olur mənim üçün. Bol belə dənlərini ki çıxardıram içindən, baxın, belə görsəxanlar arada belə. Onda daha geçən hərimli olur, daha dadlı olur. Bilmirəm, mən xoşlayıram elə. Təzənin bir ləzzəti, bu ötmüşün də bir ləzzəti olur da bu vaxtınınkini. Belə irlərin çərtələri yüksə çıxardıram çoxunu, bax, toxumdur, baxın. Onları hamısını açıb çıxartmışam içində. Bərkləri doğramıram heç vaxt. Belə xanımlar, bu hazır. Nurayna, nə bədi hazırdır? Mamiyyə, nə mamiyyə hazırdır? Rəvana çəkin, mama. Hələ yox, qarpız yedilər bayaq. Alma yedi, qarpız yedi, burada bərbad xanımlar. İndi yuyacım oranda. Birinci tavanı qoymuşam, baxın nə geçin. Beh, beh, beh. Bunlar elə köpü bir-birinə yapışmalı. Mama deyir, çox yaxın qoyma yapışacaqlar. Deyirəm, mama, bunların elə forması odur ki, yapışmalıdır. Bir dənə o pişir, pirok kimi elə bir pişir. Sonra yəndə kimsə də bir dənə bulkunu belə qopardır. Hamısı bir-birinə yapışmış olur axı. Belə qopardırsan, geçən kimi. Çox yumşaq, çox gözəl xəmir idi xanımlar. Burada üstü söndürüm, isindi. Bu yavaş-yavaş pişsin. Mənim sobam yandırır üstündən. Altdan üst eyni olanda yaxşı pişmir. Bu birinci altdan pişsin. Belə, bunlar da digərləridir. Amma pəncərə də açıqdır. Bunu belə. Görsünüz xanımlar, 3 tava çıxır. Nədir ki, bu tez də yiyiləcək, səhərə çətin qala.
Yəni 2 kilo ondan belə hazırlayıram. Bizim ailəyə bu qədər yetərlidir. Yəni 2 gün gedir də. Yəni qonaq heç kim olmasa 2 kilo ondan hazırladığım nəsə şirniyyat 2 gün gedir bizdə. Yoxsa bir dəfə bişir. Sobanda deyirəm qoşuram da yalının. Artıq eləməsəm mən demsən, məsəl üçün mən o ondan götürdüyüm onu qatmasaydım 2 tava çıxardı, hə. 2 tava da az elə bişir, sıra ziyilir. Ondan sonra istəyirəm ki, masanın da üzərinə qoyundursun. Nə bilim. Belə olsun da, bəlkə kimsə evimizə gəldi, bol-bol süfrənin üstündə olsun da, yəni bir dəfə bişir, yeyib qurtardı, vəsə olmasın elə. Elə qoy, bişsin, geçəkdə bol-bol yağladım, bir paçka yağ tam getdi. Tam bir paçka yağ istifadə elədim. Hə, belə xanımlar, mən də qablarımı yum. Özüm üçün biraz lobiya çəkdim, xanımlar, biraz yeyim onu çörəksiz. Baxın, dəsmalı yudum, belizinə ilə tər təmiz olur, görsün xanımla. Əlim elə ürəşib mənim ona. Çox rahatdır, mətbəxtə gül kimi eləyir hər şeyi. Burada da buluçqalarımız bişir xanımlar. Baxın, necə yumuşaqdır. Pişsinlər. Artıq bunu sobadan almaq olar. Xanımlar, boca pişdi. Baxın, belə qəşək qızardıram. Qırmızı olsun. Baxın, xanımlar, rənginə qəşəkdir. Bundan da üzərini örtüm. Baxın, xanımlar, görsünüz, bu hissələri yuxarı çıxdı belə. Amma indi eləncə olmasın deyə bu tavanı necə ki, qoğalın ortasından belə barmağımızı basırıq ki, belə şişməsin. İndi beləncə elədim. Barmağımla bastım ki, belə olmasın da, çox belə qabarıb içindən çıxmasın. İndi onu da qoyum bişməyə, xanımlar. Üstünü ürtəyə qoy, yavaş-yavaş soyusun. Belə, bir də buna bu soyuqdur, onu belə götürək. Çox yağlıdır. O qədər yağda çəkmişəm ki, geçməkdir yağdır. Əllərin bütün yağı oldu bu yaxları. Bu da xamadır. Bunu da çıxartdım. Birinci bundan başlayayım. Qoyu soyusun biraz. Şəkər tozuna qarışdırım xanımlar. Çəkim üzərinə. Xanımlar, bu ilıq oldu. Bunun üzərini belə smetanladım. Çox da smetan getdi, baxın. Belə bir az acıq qaldı burada. Geçək-geçək bol-bol yağladım. Yəni, belə asan da belə deyim, reseptə deyil. Kərə yağı nə qədər gedir yağlayanda. Sonra baxın, belə smetanlayırıq. Geçək olur. Amma dəyər, dadlı olur xanımlar. Bunlar da hələ bişir. Biraz artırın. Baxın, bunları yaxşı ki, üzərinə barmağımla belə vurdum ki, yəni çox elə ortası yuxarı şişməsə, amma yenə şişənlər var, heb yox. Bu daha səliqəli görünür. Bunun içində həm fındıq ləpəsindən olan var, yəni şəkər bura içliyim var idi ondan, həm də arşınlı var, belə qarışıqdır bu. Hə, belə xanımlar, bir dənə də tavamız burada. Əyilib yıxılırlar, perikos pişirlər. Nə qəşəng olublar. Ana, baxın, nə qəşəngdir. Nə bir qaymaqdır. Pambıq kimi, köpük kimidir xanımlar. Deməli, degustatorlarım və sifarişçi Nura gəldi. Gəldilər, davayca. İngərim, əsmə xoşuma gələcək. Bir itim. Qoy Nura özünə götürsün. Sən də hansını istəyirsən, seç özün üçün.
Çıxarsın sənin üçün. Hansı istəyirsən? Sən hansı istəyirsən? Bax, onda çıxardıq. Hamısı sənindir. Bəh, bəh, bəh. Kusnyatina. Gör, darçınlı xoşuva gəlməsə də, Arişqdan da etmişəm. Onun dadına baxarsan. Fokusuna. Sən yeməmiş sənin üçün əladır. Mən salfetkada götürə, əlim bulaşdı. Arəban. Gör ki, biz yiyirik. Bilir ki, burada iş gedir, yemək yiyilir. Nu, qaq, Nuray, sədiyin kimidir? Doşna. Nuray köhnə şəkillərə baxır, xanımlar, telefonda hansı ki, mənim köhnə telefonum Nuraydadır. Deyim, ama qabaq bundan pişirdin, yəni çoxdan da pişirmirsən. Eləs muşqada bizdə dedim, gəlin, pişirim, yiyin. Adam istəmir, xanımlar, yiyirik, sonra adam çəki alır, kilo alır. Mama qabaqlar pişirərdin, deyir, pişirmir, deyir, nəyə lazımdır, ziyandır, pişirin, balalarım yesin şirinidən. Muçnoydan mama düzgün qidalanmaya keçib deyə, belə bəzi yeməklər mama yemir. Biz yeyirik, o yemir. Bizə də məsləhət görür ki, yemeyin. Biz də narışa nə edirik, yeyirik. Bu da ikinci tavadır, xanımlar. Lap geçəngi oldu. Üzərini parmağımla vurdum deyə. Bunlar daha səlgəli bişdilər. Əsmuş, sən qutardın uşu. Bir qurban. Bir sənə qurban. Niyə az yedin? Əsma bir dənəsini yedin. Nuray, maşallah. Üçüncüdür. Qaynım da öldü. Mama da birini yedi. Yavaş qayada apardı. Baxın, xanımlar, geçəngdir. Mən də yedim. Yəs, haqqınızı halal edin, əzizlərim. Çox dadlıdır. Əsma, toq içəsinə. Tatlını bulqlar geçəkdir, yoxsa bu? Da qıçəsin, tatlını bulqlar geçəkdir, yoxsa bu? Sanki. Niyə öyle, işinə qurb onu? Mən bu tatlıların bulqlarını. Niyə axan? Bu da üçüncü tavamızdır. Da bişsin, siyah. Bəlkə onu heç nə çəkməyəm. Nuray. O birisini bəlkə heç nə çəkməyəm, fındıqlıya. Baxarıq da. Bunu da çəkim, xanımlar burada var. Darçının dadı, xanımlar, darçın kimi hiss olunmur, hə, Nuray? Elə bir ki, nəsə, prosto bulkun dadı, bir başqa bir dadı. Mama dedi ki, çox vurursan darçın. Dedim ki, yox, mama, doğrudan da çox deyil. Darçın, darçın kimi hiss olunmur, bir başqa geçək dadı olur. Bu, smetanda, aa, mən tələsi demə smetanı neşə vururam ki, Nuray? Çaşdım, yox, hələ istidir, soyusun. Elə bir tələsiyirəm, tez işimi görürüm. Sən yiyin, Nuray, buranı da tosturuna bura qaldı. Qo, hələ dursun. Qobu hələ dursun, soyusun. Yapı trapilos, gördün Əsma? Hələ soyumalıdır. Smetan da çox geçir, smetan da belə qatı kəsmək kimidir. Nimnoşqa payırdıyız yox. Ladın, ha, vaxt istəyərsən, yeyərsən, yaxşı? Xanımlar, artıq üçüncündə pişirdim, sobadan aldım, sobanı da söndürdüm, siyon. Bunu da belə smetanla yağladım, amma fındıqla, içliklə olanları yağlamadım smetanla. Mama dedi ki, qoy olar belə qalsınlar, amma tam da belə qalmasınlar. İstəyirəm, biraz kərə yağına yağlamaq ki, qoy yumuşaq olsun, üzəri həm parıltılı olsun. Həm də ki, cəsur birdən smetanan olsa, hamısı yeməz. Bilmirəm, dəndə hərəsinin bir cür xasiyyətə var uşaqların. Belə vilkayla belə yağı götürdüm, belə yüngül var, isti-isti belə yağlayayım. Amma bunun dadına hələ baxmamışıq. Da yedik deyə, burada da var, istəsək baxardıq, amma baxa bilmədik də. İçliklə də geçəng olar. Bol-bol da tökdüm. Geçəng bol yağlı bulkalar oldu. Rəvan da idi, nənəsi üstündən lobya yeməyi də yedizdirdi. Sağ olsun, mama. Biraz bu bulka falan belə işlər görəndə adam ayaq üstə olur deyə yorulur xanımlar. Həm bunu etməyi... Qabı qacağı da çıxır. Mama deyir, niyə eləyirsən, eləmə deyirəm, şaxda Nurayda istəyir, əsma da bizdə də axı. Qoy şaxlar yesinlər, mama. Mənə qeymir ki, mən gəlirəm, sən biraz dincəl. Mən də deyir, gəlirəm, sən eləcə nəsə işləri görürsən, oturub 5 dəqiqə dincəlmirsən. Deyirəm, təki sağlıq olsun, mama, təki mənim də, sizin də hamınızın
Bütün sizin də əzizlərim, hamımızdakı canımız sağ olsun. Taqətimiz, qüvvəmiz olsun. İşləyək, işdən heç kimə heç nə olmayıb. Mən oturub nəyəsə elə belə baxanda onda sıxılıram ki, işim gücüm qalır. Niyə mən durub işimi görmürəm? Amma işimi görəndə daha daxilən çox rahat olurum ki, işlərimi gördüm. Amma telefonda Revana mahnılar açır. Və başqa da da. Bunlar da qəşəng oldu belə. Çox doyumlu, tutumlu, ləzzətli. Çox dadlıdır. Burada oca əriməz. Yüngül var, çəkim. Bayaqdan bana çəkmədim. İndi mama dedi, istəyirsən elə. Heç nə çəkmə. Amma heç nə də olmur. Biraz xatəb edim. Yağ çəkim, parıltısı olsun, yumuşaqlıq olsun. Belə əzizlərim, göz haqqınızı sizlər də halal eləyin. Allah hər birinizin rüzgünüzü bol etsin, halalından etsin. Süfrələrimizə hər zaman halal nimət kəsin. Övladlarımızı halallıqla belə əldə etdiyimiz nimətlərlə böyüdək xanımlar. Az olsun, amma halal olsun, təmiz olsun. Xartıxud sevinç qutarmadı. Şə belə xanımlar. Bunlar da mənim bugünkü bulkalarım. Bugünkü işim. Belə xanımlar. Hə, güzənə burada oldu. Xanımlar, indi istəyirəm bir dənə bulkanı belə kəsim. Əlimdə qırım, sizə göstərim yumuşaqlığını. Çünki bir dən yersik yəni belə içini görmədiniz də. Baxın, bu istedim də bunu yağlar. Bundan istəyirəm. Baxın, necə yumuşaqdır. O, yaxsı orta qaldı. Baxın, belə xanımlar, baxın. Görürsünüz xanımlar. Bu, içliklə olandı, fındıqla olandı. Baxın, yub yumuşaqdır. Dedim, yəni, görəsiz, içi də birdən bilməzsiz, deyərsə, bəlkə də içi bərk oldu, ya necə oldu. Kəsib göstərmədim də. Baxın, belə. Baxın, belə açıram, necə bükmüşəm, baxın, necə pişiblər xanımlar. Nə gözəl pişib. Yaxşı, burada qaldı. Nə yumuşaqlar xanımlar, baxın. Qəşəkdir. Yağış damcılayır. Ne yağış yağır aslında? O başa kadar besleyecek. Biraz üzüm yığdı xanımlar. Bu aşağı kisən diraf yığaq. Bu aşağıları yığdı. Həm soyuducuda qoymağa yer yoxdur. Ha, yağış damcılayır. Sonra da bunları yığarıq. Ya sabah bir su gün ya da bir su gündən. Bir yedikcə yığarıq. Yığıb qoymağa yer də yoxdur soyuducuda. Belə Nuray ikidən rəngə dilə bildik hamısını yığacaq. Bir damca aşağıdan bu qədər oldu. Gəl əsmuşqam. Git bibiyə yenə ver, sənin payın elə şirini də sıma. Dattı dəmə mamanın ürəyi. Devanın nə qəşəng üzümləri var, ay Allah. Tüpürdü. Ay, poysun sənə. Tapanmadıq, getdi. Getdi o və paqsız. Ölən çatdı, hə. Özdə elə üzümlü ki, rəngi belə kirin bir rəngi olur. Gedin ki, çay qoyasın. Gedin, çayını ki, doldurun. Əsmuşma qurban. Sən yatmadın, Əsmə? Nə?
Sən yatmadın, yuxuya getmədin. Harda yatmadın? Deyin, deyin, mən yatdım, mən bilirəm, hamı yatdım. Biz yatmadık, nənəri bala kimiz deşiyə çıxdıq, reyvan əsli mənə. Uy, öyülə. Hə, burada piknik elədim. Hə, malacit. Hə, deyir mi, oxtarılıq nədir içində takan şokoladlar? Halal olsun balamı. Ben nənəsiz gəlib qalacaqsan bizdə, sima nə vaxtısa? Qala biləcəksən? Yenə də darxırsan? Skuçuna. Ay, sənə əsmaş, skoçunu yey. Yey skoçunu, nasıl Revan? O nasıl skoç isə, Revan bütün günü qışqırır, gülür. Skoçət eləməyə vaxtımız yoxdur bizim. Var, Revan. Sən nə varsan? Nə deyir Cavid əmi? Dağları soruş da, dinən əmi. Dağlar hardadır, niyə gəlmədi? Dağlara gedək. Dağlara gedək. Dağlara gedək, rəvanı da götürək, dağlara gedək. Ay, seni yaramaz. Bu yemədin də, daha yemədin də, nənə neynəsin, yemədin. Yağış damcıladı, elə belə bir-iki damcı. Bir şey sərin. Nə, neynirsən ki orada? Gəldim. Esma, Esma, ay, Esma. Bibinin qızı, Esma. Esma, Esma, ay Esma, mənim ağıllı Esmam, məni vurmayla ay Esmam, Esma, Esma, ay kız, Esma nereye gitti? O, gülün arkasına düştü, alan. Revan, Revan, ay Revan. Mənim ağıllı balam, revan, revan, ay revan. Düzgün otur. Eğilmişsən. Üzümü də yedin, çöktün. Revan, revan, ay revan. Bu xoşum gəlmədi, niyə belə oturmuşsan? Söv, söv, başlay, başlay. Revan, revan. Belə eləyirsən, belə gedir. Belə eləyirsən, belə gedir. Revan, revan. Çıxarda bilmədin top oradan. Elə bir meşədir ora, nə dayasın mı? Ay Allah, necə qorxurlar, cücüdən, mücüdən. Vurdu, işqıbı dışıla, idi tigrət. Gəldim, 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 nəsikomaya gəldim. İndi Revan sizə pas vuracaq. Oxuyaq Əsmanın mahnısını, Revan. Əsma, Əsma, ay Əsma, bibinin gülü Əsma. Əsma, Əsma, ay Əsma, Raf, Leysinsan qaldı burada. Lesinsa, nədir bu? Nərdivan, qaldı burada. Revan, revan, ay revan. Mən sənə qurban revan. Göynüzünə bax, rozovay, rozovay. Günəş batır. Nədir, mamuc? Əsma, Əsma, ay Əsma, bibi sənə qurban Əsma. Yaxşı sərin idi, ay Əsma, hə? Hə, bir damcı yağışımız da yağdı. Nənəsi də oynur, sevinir ay əllər. Nəniyə gülür? Nənəsi başına dönüm, o üçün yağın açılır. Nədə? Yaxşı, gedəndə baxaram ayrı bunu. Əsma, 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 mən sənə qurban Əsma. Yenə qurban. Vəy, Rafatdır. Rafatdır. Krasavitsandı mənim. Belə olanda adamın ağılına payız havası gəlir, payız günləri. Yavaş-yavaş sarıçıqıya keçirsən, pencəyə. Bu payızdır. Yox, sentyabrın 20-sindən sonra. İndi görürsən, bu şey sərindir. Hə, quyruq donan vaxt deyirlər, hə? Hə, vaxt sentyabra.
Quyruq donan. Hə. Quyruq donur. Rəvan donacaq. Rəvanın donacaqdı soyuqdan. Üfünə qurban olum. Mən. Deyirəm, bizdə kətdə məzəli sözlər vardı elə. Anar əvəşib hərəsinə bir söz qoşurdu. Ay, əsmışqa. Telefonumuzun kabili, şnuru da yazma. Telefon da işləmir, yalanına gələ telefondur. Мы писали, мы писали. Наши пальчики устали. Ты что писала, Рева? Оху махну, Эсма Ревана. Вот важно писать, с каким перышком страть. Учат в школе, учат в школе, учат в школе. Читать, умножать, малышей. Не псчевришь, что так урху? Учат в школе, учат в школе. Йо, эльбе чхарта или улмаз? Хэ, сэн оху. Читать, умножать, малышей. Не обижать, учат в школе, учат в школе. Başqa mahnı da oxu. Çıxdırım, Əsma, başqa mahnılar bilirdini? Hə? Şkolini yox, başqa mahnılar. Yıxarsan uşağımızı, pis fırlayırsan, hə? Sən fıradan da ürəyim üzülür, qoy görəm. Açılmışda qarşıdamı. Hə, sır. Necə sevinir, ay Allah, nə oxuyur qız? Ay! Çıxart. Şəhətə vədə mirə başım. Qaq son səbbaq Pusyanı zəhətə Mə jələyəm şəhətə vəm И оно должно быть таким. Вот так. Вот так. Вот так. Если гюлер Аллах. Чебурашка махан сноху. Крокодил Гена на киноху. А сон стесян охой. А давай, Гена. Давай. Просто там в школьную перевели. Я школьную знаю. Давай, знай. Ой. Школу мы начальную закончили, переход в среднее звено. Старшие отличники на учёные. Видно, видно, сложное оно. Скатерти, скатерти, на-на-на, на-на-на, на-на, нарывается, прямо небосход. Məli, həyətdə otururduq, Cavid qardaşlar bizdə idi. Gülafət bacı gələr ayından gəldilər. Həmişə evində, eşiyində, əziz bacım. Həmişə olduğu kim yeni əli dolu gəldi, bizim üçün də paylar gətirdi. Allah həmişə paylı etsin, Allah həmişə hörmətli etsin, əziz bacımı, dəyərli bacımı. Belə Şəki halvasıdır, fındıqlı yazılıb. Şəki halvası fındıqlı. Bu şirniyyatları Şəki halvasına bamiyə. Demək olar ki, hamı sevirəm, amma sırf Cəsur üçün demirəm. Cəsur çox istəyir Gülafət xalası. Həmişə Cəsur üçün gedəndə, gələndə belə həmişə Cəsura gətirir. Sağ olsun. Də, kənd yumurtasıdır, süddür, çolpadır, çolpada rəvan üçündür. Bilirəm də, oca. Özünü hələ görməmişəm. Amma fay göndərdi bizə uşaqlardan. Sağ olsun. Əzizlərim, siz də sağ olun. Dəyər verdiyiniz üçün, izlədiyiniz üçün. Burada bu vlogu sonlandırmaq istəyirəm. İnşallah qismət olarsa, növbəti vloglarda görüşərik. Özünüzə yaxşı baxın. Hələlik.